Şey.TV. Burun akıntıları, burundan ifrazat gelmesi müvəqqəti ola bilər, bedəvə davamlı ola bilər, daimi ola bilər. Müvəqqəti adi yuxarı tənəffüs olan, zökəmi olan katarel əlamətlər olduqda açıq rəngli, maye şəkilli, şəffaf maye şəkilli ifrazat olur, akıntı olur. Əgər burunun özündə kronik iltihab prosesi olduqda, qaym özümünün irinli prosesi olduqda irinli ifrazat olur. Bu halda ki, eğer o şeffaf şekilde müvəqqəti yuxarı tərəfi katarel hesabına belə gələn ifrazatsa da onlar müalicə etdikdən sonra dayanır. Ama diğer hallarda o hükmən cərrahi əməliyyat olunub, qarşısı alınmalıdır, ondan sonra dayana bilər.